Salamlar. Bugün 2026 Respublika Fen Olimpiadalarının yarı-final turunu aşağı yaş qrupu suallarına baxacağıq. Bu sualların cavablarını və nəticəmizi öyrənmənizi istəyirsinizsə, saytımızda paylaşacağım videonun içərisində oradan girib öz sınaq nəticənizi və balınızı öyrənə bilərsiniz. Gəlin sualların həllərinə başlayaq. Birinci sualda verilib 1/1/4, 1/1/9 və s. Bu ifadənin qiymətini tapmamız soruşulur. Hər bir ifadə kvadratların fərqi kimi yazıla bildiyindən bu ifadəni 1 çıxılsın 1/2, 1 üstə gəlinsin 1/2 kimi yaza bilirəm. Bu ifadəni 1 çıxılsın 1/3, vurulsun 1 çıxılsın üstə gəlinsin 1/3 kimi yaza bilirəm. Və bu hasildə çıxma olanları bir qruplaşdırıram. Yəni 1 çıxılsın 1/2-ni, 1 çıxılsın 1/3-ü vuruqlarının yerini dəyişirəm. Çünki vuruqların yerini dəyişəndə hasil dəyişmir. Belə halda 4. Bu ta gedir 1 çıxılsın 1/2026-ya qədər. Və bunu hesablamaq asandır. Nəyə görə? Çünki bu ifadə 2-də 1-dir. Bu ifadə 3-də 2-dir. Bu ifadə 4-də 3-dür. Bu teleskopik bir hasilə dönüşür və axırıncı ifadədə 2026-da 2025-dir. Və ixtisarlar gedir. 2, 2 ilə 3, 3 ilə 4, 4 ilə 2025, 2025 ilə axırda qalır 2026-da 1. Bu birinci hasilin nəticəsidir. Oxşar şəkildə müsbət olanları da bir-bir vursaq, 1 üstə gəlinsin 1/2, 1 üstə gəlinsin 1/3 və s. 1 üstə gəlinsin 1/2026. Burada alınacaq 2-də 3, 3-də 4. Bu ta gedəcək 2026-da 2027-yə qədər. İxtisarları aparaq. 2 ilə, daha 2 ilə hələ getməsinlər. 3, 3 ilə 4, 4 ilə 2026, 2026 ilə axırda qalır burada 2-də 2027. 2-də 2027 ilə 1 bölünsün 2026-nı da bir-birinə vursaq, məxrəcdə alınacaq 4052, surətdə alınacaq 2027. B variantı doğru cavabdır. Keçək növbəti suala. Bu ifadənin qiyməti 0 olarsa x kvadrat + y-ni tap deyir. 2 müsbət, yəni 0-dan böyük bərabər ifadənin cəmi 0-dırsa, deməli bu ifadələr 0 olmalıdır. Yəni modul 0 olmalıdır məcbur, tam kvadrat 0 olmalıdır məcbur. 4-də 3x 15-ə bərabərdir. 3 ilə 15 gedir, burada 5 qalır. Buradan 4 vur 5, x 20 tapılır. X 20 tapılandan sonra burada yerinə qoysaq, burada alınacaq 10. 10 çıxılsın 4 bərabərdir. Bu ifadə dönüşür y üstə gəl 6-ya. Y üstə gəl 6-nı 0 edən qiymət də y bərabərdir -6-dır. 20-nin kvadratı 400, çıxılsın 6, 394 bizim axtardığımız cavabdır. Cavabımız C variantı. Keçək növbəti suala. Belə bir ifadə verilibdir və belə bir qanuna uyğunluq verib bu ifadənin qiymətini tapmalıyıq. Gəlin bunu 1 bölünsün k-ya bərabər edək. Bu zaman A bərabərdir k tapılar, B bərabərdir 2k tapılar, C bərabərdir 3k tapılar. Yerinə qoysaq, bu ifadə olacaq 3k vur 3, 9k çıxılsın k, 8k bölünsün 2k. İkinci ifadə olacaq 4c 12k çıxılsın 2k eləyir 10k. 2a eləyir 2k. Axırıncı ifadə olacaq a, yəni k çıxılsın 2b, yəni 4k. Alınır -3k. Bölünsün c də 3k'dır. İxtisarlara aparaq. K'lar qalmayacaq, ondan razıyıq. 2 ilə 8 gedir 4 qalır. 2 ilə 10 gedir 5 qalır. 4 vur 5, 3 ilə də -3 gedir, burada -1 qalır. 4 vur 5 vur -1, -20 axtardığımız cavabdır. Cavabımız A variantı. Keçək növbəti suala. Belə bir tənlik verilibdir. 380 neçəyə bərabərdir bu ifadə. Y3 rəqəmlərdən son rəqəmi, x natural ədəddir, x çıx y-ni tapın deyir. X yerinə qoysaz, nə 1, 2, 3 bunlar ödəmir. Yəni ən azından 0 ödəmir. Çünki 0 olsa bu ifadə mənfi olur. Bura müsbətdir. 0, 1 ödəmir, 2 ödəmir, 3 ödəmir. Yoxlasaz taparsınız ki, x4 ödəyir. x4 qoyanda 12 vurulsun 32 bərabərdir 384 alınır. Y bərabərdir 4 tapılır. Y 4'dür, x 4'dür.
fərqi də 0 eləyir. Cavabımız Y variantı. Keçək növbəti suala. Aşağıdakılardan hansı 7/27 ifadəsinin vuruqlarından biri deyil? Cavab 2 ola bilməz, çünki ifadəmiz cütdür. Cavab 4 ola bilməz, çünki bu ifadəyə mod 4-də baxsaq, -1/27 bərabərdir 0 alınacaq, çünki bu -1'dir, bu da 1, 0 olur. Cavab 8 deyil, çünki bu ifadə yenə -1/27 şəklində olur. Mod 8-də baxsaq, yenə 0 olur. Amma 6-ya bölünmür. Çünki mod 6-da baxsaq, bu ifadə verəcək 1, 1/1 bərabər 2 mod 6. Deməli, 6-ya tam bölünmür. Cavabımız C variantı. Keçək növbəti suala. A, B, C, D natural ədədlərdir. A plus B plus C plus D-ni tapın deyir və bu əlaqə verilibdir. Biz sağdakı ifadəni yaza bilərik. 1 bölünsün 42/11. 42-nin içində neçə də 11 var? 3 dənə. 3 üstə gəlinsin. 42/11-dən qalıq neçə qalacaq? 11-də 33 çıxdıq, 9 qaldı. Daha sonra bunu da tərsinə çevirsək, bu da olacaq. 1 bölünsün 11/9-dan 1 gələcək. 9-da 2 alınacaq. Daha sonra axırıncı dəfə 9-da 2-ni də yazırıq nə kimi? 1 bölünsün 4 üstə gəlinsin 1/2. Deməli, bu artıq qalan ədədlər, yəni 3, 1, 4 və 2 bizim axtardığımız A, B, C, D ədədləridir. 6, 10 bunların cəmi 1, 2, 3, 4 cəmi 1, 2, 3, 4-ün cəmi 10 eləyir. Axtardığımız cavab Y variantı. Keçək növbəti suala. Düzbucaqlının enini 20%, uzunluğunu 30% artırsaq, onun sahəsi neçə faiz artar? Gəlin düzbucaqlının eni də, uzunluğu da 100-ün 100-ə olsun. Çünki bu sualın çox da mahiyyəti yoxdur. Nə olur olsun, cavab sabit olacaq. 100-ü artırsam 20% olacaq 120. Birini də 30% artırsam olacaq 130. Deməli, əvvəl sahə olurdu 10.000. İndi sahə oldu neçə? 12/13. 130, 156. 156, 00. İndi sahə nə qədər artdı? Sahə nə qədər artdığını bilmək üçün bunun fərqi eləyir 5600. Bölürəm 10.000-ə əsas ədədə. Sıfırlar gedir, vururam 100-ə, alınır 56. Bu da eləyir 56. Deməli, sahəmiz 56% artdı. Cavabımız D variantı. Keçirik növbəti suala. Belə bir ifadə verilib, sadələşdirməmiz soruşulur. Əgər buna bir A desək, bu olacaq -A və daha sonra ifadəni sadələşdirmə hissəsini göstərə bilərəm. 3-də 1 üstə gəlinsin 3 üstü A, üstə gəlinsin 3-də 1 üstə gəlinsin 3 üstü -A. Gəlin bu 3-ü çölə çıxardaq və məxrəcləri bərabərləşdirək. 3 vurulsun. Məxrəcləri bərabərləşdirəndə 1 üstə gəl 3 üstü A ilə 1 üstə gəlinsin 3 üstü -A-nın hasili məxrəci də alınır. Surətdə alınacaq 2 üstə gəlinsin 3 üstü A və 3 üstü -A. Əgər aşağını da açsanız, görərsiniz ki, bu ifadəni açanda 1, 1, 3 üstü A ilə 3 üstü -A-nı vuranda yenə 1 alınır, yəni 2 alınır. Yaxud gəlin onun yanında yazaq. 2 üstə gəl 3 üstü A ilə 3 üstü -A alınacaq. Yəni, əslində məxrəcdəki ifadə ilə surətdəki ifadə eynidir və ixtisar gedirlər. Bu qabaqda qalan 3 bizim axtardığımız cavab olur. Yəni, cavabımız B variantı. Keçək növbəti suala. Belə bir sistem tənlik verilibdir. 3 mərtəbəli. B-ni A ilə ifadə eləyin deyilir. Əslində B-nin yerinə nə yaza bilərik? B bərabərdir 2y çıxılsın x yazıla bilər. Daha sonra x-in yerinə yaza bilərəm 3y çıxılsın A. Həmin x-i burada əvəz eləsəm, bu ifadə bərabər olacaq nəyə? A çıxılsın y-yə. İndi y-ni A-dan asılı ifadə eləsəm, məsələ bitir. Gəlin bu x-in qiymətini burada yerinə qoyaq. Alınacaq 4y çıxılsın A bərabərdir A plus 1-ə. A-nı sağa keçirsəm 2A plus 1 alınır. Hər tərəfi 4-ə bölsəm, buradan tapılır ki, y bərabərdir 2A plus 1 bölünsün 4. Bu da bərabərdir 2-də 1A üstü gəl 1/4. Y buna bərabərsə, y-ni qaytarıb burada yerinə qoysam, A-dan 2-də 1A çıxanda yenə 2-də 1A qalacaq. Üstü gəl 1/4 olduğu üçün çıxanda olacaq çıxılsın 1/4. Yəni 2-də 1A çıx 1/4 bizim axtardığımız cavabdır. Cavabımız B variantı. Keçək növbəti suala.
Tərəfləri 13, 14, 15 olan üçbucağın sahəsini tapın. Bu çox gülməli bir sualdır. Niyə belə bir sualımız var bilmirəm. Heronla tapırıq ki, yarım perimetr bərabər nəyə? 13, 15, 28, üstə gələ 14, 42, 42 bölünsün 2, 21. Herona görə sahəmiz bərabərdir. 21 vurulsun. 21 çıx 15 eləyir 6, 21 çıx 14 eləyir 7, 21 çıxılsın 13 eləyir 8. Bu ifadəni sadələşdirməliyik. Burada 7'lərlə birləşdirsəm 7'nin kvadratı, 3 ilə 3'ü birləşdirsəm 3'ün kvadratı, buradan 2 qalacaq. 2 ilə 8'i vuranda 4'ün kvadratı alınır. Sahə də kökün altından çıxacaq. 3 vur 4 vur 7 kimi. Yəni 12 vur 7, 84 axtardığımız cavabdır. Cavabımız A variantı. Keçək növbəti suala. Belə bir ifadə verilibdir. 12, 3, 7, x kvadrat, y kvadrat, z kvadrat tap deyir. Əslində mən bunu yerinə yaza bilərəm. X plus y plus z'in kvadratı çıxılsın 2, xy, yz, xz. Bir də yz. Yəni mən bunu tapsam və bunu tapsam kifayətdir. Bu ifadə 12'nin kvadratı 144'dür. Bizə məsələdə verilib. Bizə maraqlıdır bunu tapmaq. Bunu tapmaq üçün də bu ifadənin hər tərəfin x, y, z-ə, yəni 7'yə vuracam. Sol tərəfi x, y, z-ə vuranda x, y, yz, xz alınır. Sağ tərəfdə 7 vur 13, 21 alınır. Deməli bu ifadə 21'dir. 2'yə vurduq alındı 42. 144'dən də 142'ni çıxdıq. 102 alındı. Axtardığımız cavab D variantı. Keçək növbəti suala. Dənliyin neçə fərqli həqiqi kökü var? 12-ci sualımız. Buna bir A desək, alınacaq 2A kvadrat çıxılsın A bərabərdir 10. Bunu da sola keçirsəm, alınacaq 2A kvadrat çıxılsın A çıxılsın 10 bərabərdir 0. Daha sonra diskriminant tapsaq, diskriminantımız bərabərdir 1 üstə gəlinsin, mənfi 4 vurulsun, 10 vurulsun 2A, 2 eləyir neçə? 80. Yəni 81'ə bərabərdir. Kök altda diskriminantdan 9 çıxacaq. Onda köklərimiz olacaq A1, A2 bərabərdir 1 bölünsün 4, yəni 2 vur 2, üstə gəlinsin plus minus 9. Buradan alınacaq 2 dənə kökümüz. Köklərdən biri mənfi 2, digəri isə üstə gəl 10 bölünsün 4, eləyir 2-də 5. İndi bu kökləri qaytarıb yerinə yoxlamaq lazımdır ki, həqiqətən A-nın neçə fərqli, X-in neçə fərqli həqiqi kökü var. X üstə gəl 1 bölü X bərabərdir mənfi 2. Bunu hər tərəfi X-ə vursam, X kvadrat üstə gəl 1 çıxılsın bərabərdir mənfi 2X. Bunu da sola atsam alınacaq X üstə gəl 1'in kvadratı bərabər 0. Buradan bir dənə kök tapırıq ki, X mənfi 1 bir dənə kökdür. Axtardığımız köklərdən biridir. 5 bölü 2 üçün 2 dənə kök olub olmadığına baxaq. X üstə gəl 1 bölü X bərabərdir 5 bölü 2. Yenə X hər tərəfi 2X-a vuraq və yaxud da elə X-a da vura bilər, problem deyil. X kvadrat üstə gəl 1 bərabərdir 5'də 2X. Bunu sol tərəfə atsaq, X kvadrat çıxılsın 2'də 5X üstə gəl 1 0'dır. Əgər diskriminant 0'dan böyüksə bunun 2 dənə kökü var. Diskriminant nəyə bərabərdir? 4'də 25 çıxılsın 4. Və bu ifadə də 0'dan böyükdür. Deməli bunun 2 dənə həqiqi kökü də buradan gələcək. 2 həqiqi kök də buradan gəldi. Deməli ümumi olaraq 3 dənə həqiqi kökümüz var. Cavabımız D variantı. Keçək növbəti suala. Tamam. Bizə belə bir ABC üçbucağı verilibdir. BY şüası AD təm bölənini kəsir Y nöqtəsində. ABY-ni verib 40 dərəcə. YBD ilə ADC ACB bərabərdirlər. Təm böləndir və ADC bucağını soruşur. Yəni ADC bucağı buranı soruşur. Əgər buna alfa desək, bu da alfa olar. Buna beta desək, bu da beta olar. Bizim axtardığımız şey 180 çıxılsın alfa plus betadır. Yəni ADC bucağı. Düzdür? Tamam. 3 bucağın daxili bucaqlarının cəmi neçə edir? 2 alfa üstü gəl, 2 beta üstü gəl 40 bərabərdir 180. Siz buradan rahatlıqla tapa bilərsiniz ki, alfa plus beta neçə eləyəcək? 140 bölünsün 2, 70 eləyəcək. Alfa plus beta 70-dirsə, bura olacaq 110 dərəcə. Cavabımız B variantı.
Keçək növbəti suala. Tamam, 0, 1, 2, 3, 4, 5 rəqəmlərindən istifadə edərək neçə fərqli 4 rəqəmli tək ədəd yazmaq mümkündür? 4 rəqəmli tək ədədimiz A, B, C, D olsun. A-nın alabiləcəyi neçə qiymət var? 0 xaric hamısını ala bilər. Deməli 6 qiymət. B, daha 5 qiymət. Üzrlü sayın. B ilə C 6 dən qiymətin hamısını ala bilərlər. 5 vur 6 vur 6. D isə tək ədəd olduğu üçün 5, 3, 1, yəni 3 dən fərqli qiymət ala bilər. Buradan alınacaq 30 vurulsun 18, 540 axtardığımız cavab olar. Cavabımız A variantı. Keçək növbəti suala. Tamam. 3 elementli alt çoxluqlarının sayı ilə 5 elementli alt çoxluqlarının sayı bərabər olan çoxluğun 4 elementli alt çoxluqlarının sayını tap. Deyək ki, bu çoxluğun n elementi var. 3 elementli alt çoxluqlarının sayı n-in üslüsü kombinasyon. 5 elementli alt çoxluqlarının sayı da n-in beşlisidir. Bizə maraqlıdır ki, n-in dörtlüsü nəyə bərabərdir? Yəni biz bunu axtarırıq. Gəlin bunu sadələşdirək. N faktorial bölünsün 3 faktorial vurulsun n çıx 3 faktorial bərabərdir. N faktorial bölünsün 5 faktorial vurulsun n çıxılsın 5 faktorial. Tamam. N faktoriallar ixtisar gedir. 5 faktorialı sağa, n çıx 3 faktorial da. Daha sonra 5 faktorial sola, n çıx 3 faktorial sağa göndərsəm və ixtisarlara aparsam, 5 faktorial 3 faktorialla gedir. 4 vur 5, 20 qalır solda. Sağda isə n çıx 3 ilə də n çıx 5 gedir. N çıx 3 vurulsun, n çıx 4 qalır. Çünki n çıx 5-ə qədər ədədlərin hamısı ixtisar olmuş olur. Buradan n-i taparıq. N neçə olar? 8 mi? 8 olar, bəli. N 8 ödəyir. Çünki burada 5 alınır, burada da 4 alınır. 4 vur 5, 20 eləyir. 8-in 4-cüsünü axtarırıq. Yəni 8 faktorial böl 4 faktorial vur 4 faktorial axtarırıq. Bu da eləyir 5 vur 6 vur 7 vur 8 bölünsün 24. 24 8 ilə ixtisar gedir. Burada 3 qalır. 3 ilə 6 ixtisar gedir. 2 qalır. 2 vur 5 vur 7 70 axtardığımız cavabdır. Cavabımız C variantı. Keçək növbəti suala. 1-dən 1300-ə qədər olan natural ədədlərdən neçəsi 12-yə və ya 18-ə qalıqsız bölünür. Bunu daxil etmə, xaric etmə düsturu ilə eləyəcəyik. Yəni A ilə B-nin birləşməsi bərabərdir. A-dakı elementlərin sayı, B-dəki elementlərin sayı, çıxılsın onların kəsişməsi. Deməli, A 12-yə bölünən ədədlərin sayı olsun, B də 18-ə bölünən ədədlərin sayı. Və ya dediyi üçün biz bu ifadənin qiymətini tapsaq, yəni 12-yə və 18-ə bölünən ədədlərin sayını tapsaq, məsələ bitir. 1300-ə qədər 12-yə bölünən ədədlərin sayı 1300 bölünsün 12-nin tam hissəsidir. Yəni bu A-nın elementlərinin sayını tapma düsturudur. Bu eləyəcək 108. 1300 bölünsün 18 də 1300-ə qədər 18-ə bölünən ədədlərin sayını göstərir. Yəni tam hissəsini tapsaq göstərir. Bu da eləyir 72. 72 108-i toplayacağıq. Bir də onların kəsişməsi var. Yəni ortaq olan ədədləri çıxmalıyıq. Bir ədəd həm 12-yə, həm 18-ə bölünürsə, onların əkobu nədir? 36. 36-ya bölünən ədədlərin sayını çıxırıq. 1300 bölünsün 36-nı tam hissəsini çıxırıq. Bu da eləyir necə? Evet, deyəsən 36 eləyir. 180-dən də 36 çıxanda cavabımız 144 tapılar. C variantı. Keçək növbəti suala. Bizə verib 17-ci sualda İngilis, Alman, Fransız dili bilənlər deyir, hamı İngilis, Alman, Fransız dillərindən ən az birini bilir. Ən çox 2 dil bilənlərin sayı 85-dir. Ən çox 1 dil bilənlər 75-dir. Ən az 2 dil bilənlərin sayı isə 30-dur. Bu nə deməkdir? Deməli, gəlin bir-bir bunları riyazi ilə çevirək. 3 Venn diaqramı çəkirəm. İngilislər, almanlar, fransızlar və onların içində çoxluqların parçalarını dəyişənlərlə ifadə edirəm. Bunları izah edəcəm nə deməkdir. Deməli, gəlin birinci sualı çevirək. Ən çox 2 dil bilənlərin sayı. Ən çox 2 dil bilən kimdir? D-dir, B-dir, C-dir, X-dir, Y-dir, Z-dir. Düzdür? Deməli, bunların cəmi nə olacaq? X üstəgəl Y plus Z üstəgəl B üstəgəl C üstəgəl D. Çünki bunlar ən çox 2 dil bilərlər, ən azı yox. Bu eləyir 85. Ən çox 1 dil bilən kimdir? Ancaq B, D, C bilirik ki, ən çox bir dənə dil bilirlər. Yəni B üstəgəl D üstəgəl C bərabərdir 75.
Əslində bu bizə nə məlumat verir? B plus D plus C 75-dir. Bu 75-dirsə, bu da 10 olar deməkdir. Tamam. Bu 10-dur. Ən az 2 dil bilənlərin sayı da 30-dur. Ən az 2 dil bilənlər isə artıq X, Y, Z və A-dır. Bunlar 2, 2, 2 bilir. A isə 3 dil bilir. X plus Y plus Z bərabərdir. Üstəgəl A bərabər 30. Biz X plus Y plus Z-i 10 tapmışdıq yuxarıdan. Deməli A da 20 olar. Cavabımız B variantı. Keçək növbəti suala. 18-ci sualda verilib AB BC perpendikulyardır. DAY BCD-yə bərabərdir. Yəni bu bucaqlar bərabərdir. Buranı 9 verib, buranı 5 verib, buranı da 10 verib. Amma 10 siləcəm. AD-ni tapmamız soruşulur. Əgər AD-ni uzatsaq, belə bir yerdə F nöqtəsində kəsişdirək. BC 10-dur deyə bura X, bura 10 X yazıram. Bucaq-bucaq əlamətinə görə rahatlıqla görmək olar ki, ABF oxşardır CBY-yə. Çünki 90 dərəcə var hər ikisində və bu bucaqlar ikisində də eynidir. Oxşarlığı görə bilərsiniz. O zaman biz buradan taparıq. 10-X-in 14-ə nisbəti bərabərdir. Bu üç bucaq da 5-in 10-a nisbətinə. Hansı ki 2-də 1-ə bərabərdir. Əgər bu 2-də 1-ə bərabərdirsə, deməli bu 14-sə bu 7 olmalıdır. Buradan X 3 tapılar. X 3 tapılanda bura olur 7, bura olur 3. AF-i Pifagor teoremi ilə tapa bilərsiniz ki, 7-nin kvadratı üstəgəl 14-ün kvadratı kökün altına salanda 7 kök 5 tapılır. Bu hissəsi asandır. Əsas məsələ, hətta gəlin YC-ni də tapaq, bəlkə YC-də ehtiyacımız oldu. YC də bərabər neçəyə? 5-in kvadratı üstəgəl 10-ın kvadratı 5 kök 5-də bu olur. Maraqlı məsələ nədir? Biz AD-ni tapmaq istəyirik. Oxşarlıq tətbiq edəcəyik ikinci dəfə. Bu bucaqlar hər ikisində eynidir və bu nöqtələr də qarşılıqlı bucaqlar deyə eynidirlər. Hər ikisində də bucaq-bucaq əlamətinə görə yenə AYD ilə bu səfər oxşardır kim? DFC. DFC. O zaman oxşarlıq əlamətinə görə nə bilirik? 9-un 3-ə nisbəti 9-un 3-ə nisbəti bərabərdir. AD-ni axtardığımız üçün AD-nin DC-yə nisbəti olacaq. AD-nin DC-yə nisbəti. Onda buradan çıxır ki, əslində AD 3DC-yə bərabərdir. Onda DC-yə bir A deyək. Bura olsun. YD nə idi? Daha sonra YC 5 kök 5-dir. Bura qalır 5 kök 5 çıxılsın A. Tamam. AD də nəyə bərabər olacaq? 3A-ya. Gözəl. Daha sonra biz bu ifadədə, bu A7 üçbucağında kosinuslar teoremi tətbiq edəcəyik. Kosinus alfanı tapmaq mümkündür. ABF üçbucağında kosinus alfa 14 bölünsün AF-dir, yəni 7 kök 5 alınır. 2 bölünsün kök 5. Bu kök 5 bizə hesablanmalarda problem yaratdığı üçün biraz A-nın yerinə x kök 5 yazacağam və birbaşa kosinuslar teoremini tətbiq edəcəm. Kosinuslar teoreminə görə bunun kvadratı x 5 kök 5 x kök 5-dir. Kök 5-in kvadratından 5 çölə çıxır. X çıxılsın 5-in kvadratı qalır. Rahatlıqla hesablayıb düzəldə bilərsiniz. Bərabərdir. 9-un kvadratı 81. Üstə gəlinsin 3 kvadrat 9. Kök 5-in kvadratı 5. Yəni 9 vur 5 45. X kvadrat. Çıxılsın 2 vurulsun 9 vurulsun 3 vurulsun x kök 5. Kosinus alfanın yerinə yazıram 2 böl kök 5. Və kök 5-ləri ixtisar edirəm. Sadələşdirməmizin tək səbəbi buydu. 2 vur 3 vur 2 vur 9 edir 108x. Açaq. Sol tərəfə açsaq 125 çıx 50x. Üstə gəlinsin 5x kvadrat bərabərdir sağdakı ifadəyə 81 45x kvadrat çıxılsın 108x. Daha sonra bütün ifadələri sağa yığandan sonra alınacaq 40x kvadrat çıx 58x çıxılsın 44 bərabərdir 0. Rahatlıqla bu tənliyi həll edə bilərsiniz ya da yerinə qoya bilərsiniz ki x2 ödəyir. Çünki x-in yeni 2 qoyanda 160
çıxılsın 116 çıxılsın 44 həqiqətən də 0-a bərabər. Digər kök mənfi olacaq. Ona görə x2 ödədiyi üçün biz buradan tapırıq ki, a bərabər 2 kök 5, ad isə bərabərdir 6 kök 5 olar. Axtardığımız cavab C variantı olar. Keçək növbəti suala. Belə bir maraqlı həndəsə sualımız var. DM AB-yə bərabərdir, həm də paraleldir. Yəni, paraleldir, həm də bərabərdir. Bir də KL ilə DY də paraleldir və 3 ilə 4 veribdir hər birinin qiyməti. KL 3-dür, DY 4-dür. Bizdən soruşulur BC-ni tap. Oxşarlıqdan bilirik ki, bu üçbucaq bütün böyük üçbucağa bərabər, paralelliyindən oxşardır. Mən buna 3x desəm, taparsınız ki, bura x-dir. Çünki oxşarlığa görə KL-in DY-yə nisbəti 3-ün 4-dədir, KM-in MD-yə nisbəti 3-ün 4-dədir, 3x-in x-a doğrudur. Burada 3y-nin y-yə verirəm, çünki gələcəkdə deyəsən lazımım olacaq. Bizə bir dənə də bucaq veribdir. Ya, bucaq verilməyib əslində. DM ilə AB paraleldir deyə, biz burada Z qaydasından deyərik ki, bununla bu bərabərdirlər. Və onda mən KLM-ə baxsanız, bu bucaqlar da eynidir deyə, KLM oxşardır ALB, onda oxşarlığa görə mən nə edə bilərəm? Və burada DM ilə də AB bərabərdir deyə, bura 3x gəl x, 4x olur. 4x-in 3x-ə nisbəti, yəni 4-ün 3-ə nisbəti LB-nin 3-ə nisbətinə bərabər olur oxşarlıqdan. Yəni biz buradan LB 4 taparıq. 4, 3 tapdıq. Bizə lazımdır CK-nı tapmaq. CK-nı tapmaq üçün bura bizdə CK çatmır. Yəni CK-nı tapsaq CB-ni taparıq. Çünki bizdən BC-ni tapmamız soruşulur. Gəlin bura bir A deyək və böyük ehtimalla DY-nin CL-ə nisbəti, biz bunu işlədəcəyik. DY-nin, yəni 4-ün CL-ə nisbəti, yəni A üstü gəl 3-ə nisbəti. Böyük ehtimalla nəyə bərabərdir? Bizim əlimizdə çox məlumat yoxdur AD ilə AC haqqında. Amma AY ilə AL haqqında nəsə tapa bilərik. Yəni AY bölünsün AY üstü gəl Y-ni tapmağa çalışa bilərik. Bizə maraqlıdır bu AY üstü gəl Y nədir? Oxşarlıq bayaq istifadə eləmişdik. 4-ün 3-ə nisbəti, 4x-in 3x-ə nisbəti, 4-ün 3-ə nisbətidir. Həmin 4-ün 3-ə nisbəti həm də bu tərəflər üçün də doğrudur. AL-in LM-ə nisbətinə bərabərdir. AL bölünsün LM. Tamam. Bizdə LM var. LM 3y-dir. Deməli, AL-də 4y-imiş. AL-in 4y olması üçün nə çatmır? Bura 3y olmalıdır. Yəni, AY 3y-dir. Yerinə qoysaq, 3y-nin 4y nisbəti, yəni 4-də 3 tapılar. Onda biz buradan A üstü gəl 3 tapa bilərik. Çarpaz vursaq 16 bərabərdir 3A üstü gəl 9. Buradan 7 bərabərdir 3A. A bərabərdir 3-də 7 tapılar. Deməli, A bərabərdir 3-də 7. Toplayaq. 3-də 7 üstə gəl 7 tapılır neçə? 3-də 28 axtardığımız cavabdır. Cavabımız A variantı. Bugünkü yarıfinal sualları bu cür idi. Hərçənd ki, kifayət qədər həddindən artıq asan idi. Yəni biz bunları məncə heç olimpiada sualı kimi qəbul edə bilmərik. Amma ümid edirəm hak edən uşaqlar finala keçməyə vəsiqə qazanmışdır. Hər birinizə uğurlar diləyirəm. Təşəkkürlər. Hələlik.